Laçın rayonunun Güləbird və digər kəndlərinin azad edilməsi Laçın dəhlizinə nəzarət etməyimizə imkan verdi. Əslində, dəhliz artıq bizim nəzarətimiz altındaydı. Əlbəttə, bizim qələbəmizin zirvəsi Şuşa əməliyyatıdır. İndi zəfər yolu ilə Şuşaya gedən hər kəs bizim ora hardan getdiyimizi görə bilər. Bu, sadəcə inanılmaz fiziki və mənəvi qüvvələrin səfərbər edilməsi idi. Yolsuzluq şəraitində, yüngül silahlarla, günlərlə yorulmadan bu qədər məsafə qət etmək və sonra Şuşanı azad etmək misli görünməmiş igidlik, qəhrəmanlıqdır. Əlbəttə, Şuşanın alınması düşmənin belini qırdı.